adamlar var ya, görsən barışdırmaq istəyirsən, 10 dənə şart qoyub, 20 dənə şart qoyub. Axı yox, sən bunu niyə belə elədin? Da oldu da, indi insandır, istəmədən oldu. Ən azından peşman olum indi. Yox, mən kesə bilmirəm. Hər dəfə yadıma düşəndə səni bağışlayam. Hər dəfə yadıma yox, xatirələri sil də. Gərək hər dəfə yadıma salasan, bağışlamayasan məni. Unut da, tez bağışlaya bil. Onu beynimizə həkk eləməyək. Biri bizə qarşı bir xoşa gəlməz bir şey eləyəndə onu beynimizə həkk eləməyək ki, həkk elə deyir, silə də bilməyəcəyik. Bağışlamaq da istəyəndə bağışlaya bilməyəcəyik. Hər dəfə o yadımıza düşəcək ki, yox, mənə qarşı necə bunu elədi o? İnsan da elədi. Hər kəs məsum deyil ki, istəmədən oldu. Lap istəyərək oldu, cahillik eləyib, qəflətə düşüb. Olub da tez bağışlayan olmaq lazımdır. Təqvanın xüsusiyyətindən biri babudur. Təqvanın gözəlliyindən biri budur. Qəzəblərini tez uda bilirlər təqvanın.